Antiterror tədbirlərində 192 hərbiçi və 1 mülkü şəxs şəhid olub. 511 hərbiçi yaralanıb. Azxəbər.com xəbər verir ki, bu barədə Azərbaycan Səhiyyə Nazirliyi məlumat yayıb. Bildirilib ki, Azərbaycan Respublikasının Silahlı Qüvvələri tərəfindən 19-20 sentyabr 2023-cü il tarixində həyata keçirilmiş uğurlu lokal antiterror tədbirlər nəticəsində Azərbaycan Respublikasının suverenliyi tam bərpa olunmuşdur. Lokal antiterror tədbirlər zamanı Azərbaycan Respublikasının silahlı qüvvələrinin 192 hərbi qulluqçusu şəhid olmuşdur. Şəhid olmuş hərbiçilərdən 180 nəfər Müdafiə Nazirliyinin, 120 nəfər isə Daxili İşlər Nazirliyinin hərbi qulluqçularıdır. Şəhid olanlardan bir nəfər də mülki şəxsdir. 11 nəfərin şəxsiyyəti məhkəmə tibbi ekspertiziya tərəfindən məhkəməyə genetik müayinələr aparıldıqdan sonra müəyyənləşdiriləcək. Eyni zamanda lokal antiterror tədbirləri nəticəsində 511 hərbi qulluqçumuz və bir mülki şəxs yaralanmışdır. Yaralıların ən qısa zamanda müalicəsi üçün yüksək səviyyəli peşəkar həkim briqadaları fəaliyyət göstərir və bütün zəruri tibbi tədbirlər görülür. Yaralı hərbiçilərimizin tezliklə öz sağlamlıqlarına qovuşmasını arzu edirik. Azərbaycan Respublikasının ərazi bütövlüyü və suverenliyi uğrunda şəhid olmuş bütün hərbi qulluqçularımızın əziz xatirəsini yad edir, ailələrinə və yaxınlara dərin hüzünlə başsağlığı veririk. Allah bütün şəhidlərimizə rəhmət eləsin.